Günaydın. Akşamınız xeyir. Azadlıq Radiosunu podkastda dinləyənlərə bunun qətiyyən əhəmiyyəti yoxdur. Podkast texnologiyası radio məkanının zaman maşınıdır. İstədiyin proqrama istədiyin vaxt qulaq as. Azadlıq Radiosu.az saytında podkast bölümünə daxil ol və bizim iTunes və digər platformalarda podkast yayımımız haqqında daha ətraflı məlumat al. Podkast Azadlıq Radiosunun 24 saat sizinlə qovuşması deməkdir. Danışır Azadlıq Radiosu. Hər vaxtınız xeyir. Hər həftənin şənbə günləri Qafqazlılar yalnız bu məkanda Azadlıq Radiosunda toplaşır. Azərbaycanlılar. Vaxtacan nə televizorda görmüşəm, nə radioda eşidirəm ki, bir dənə məmuru korrupsiya görə tutdular, ya nə edildilər. Korrupsiya bir iş var. Gürcülər. Когда мы говорим о демократии, должны определиться, вот какое определение мы имеем в виду, что такое демократия. Və ermənilər. Если в Азербайджане есть такое требование, что они должны вернуться, то такого требования у нас нет. Намного лучше, в принципе, до Армении, чтобы наши студенты, обучившиеся в лучших университетах, потом остались, в принципе, там и имели всегда связь с Арменией. Azadlıq Radiosunun efirində Qafqaz qovşağı verilişindən Qafqazlıların səsi gəlir. Bütün bunları yalnız Qafqaz qovşağını dinləməklə bilərsiniz. Təkrarı bazar ertəsi günü. İşdən sonra Azadlıq Radiosu. Salam, hər vaxtınız xeyir olsun. Azadlıq Radiosunun canlı efirində işdən sonra verilişidir. Təqdimatçınız Kamran Mahmudovdur. Bugün biz işdən sonra proqramında hansı mövzudan danışacağıq? Mövzumuz dini təriqətlər ləğv oluna bilərmi? Bu barədədir. Qafqaz Müsəlmanları İdarəsinin dini cəryanların Azərbaycanda qanunla qadağan olunması və onları təbliğ edənlərin hüquq mühafizə orqanları qarşısında cavabdehlik daşıması barədə iddiası barədə media orqanlarında yazılanları teoloq Elşad Miri, təhlükəsizlik məsələləri üzrə ekspert İlham İsmail və İslamçıların hüquqlarının müdafiə təşkilatının koordinatoru Rövşən Əhmədli müzakirə edəcəklər. Növbəti saatda isə xəbər saat verilişi efirdə olacaq. Ölkədə və dünyada baş verən hadisələr barəsində Azadlıq Radiosunun hazırladığı xəbərləri izləyəcəksiniz. Azadlıq Radiosunun müxbirləri canlı efirdə sizə məlumat verəcəklər. Eyni zamanda ekspert rəylərini də eşitmək imkanınız olacaq. Saat 7-dən etibarən isə Azadlıq Radiosunun efirində şəffaflıq verilişi olacaq. Şəffaflıq verilişində Azərbaycanda korrupsiyaya qarşı mübarizə aparan qurumların iş haqqında danışacağıq. Əgər sizin də mövzularla bağlı hər hansı bir fikriniz varsa, buyurub bizə yaza bilərsiniz. Bizə qoşulmaq və fikirlərinizi bildirmək üçün zəng edə bilərsiniz. Şəhər telefonlarından 436 77 42 nömrəsinə, SMS yaza bilərsiniz 050 744 10 17 nömrəsinə, e-mail göndərə bilərsiniz. efir@azadlıqradiosu.az elektron ünvanımıza. Biz hal-hazırda P2-lərdə, Türksatda və Hortbörtdə, eləcə də internetdə dinləmək imkanınız var. Əgər bizi seyr etmək istəyirsiniz, onda Azadlıq TV-sinin ixtiyarınızdadır. Buyurub bizi izləyə bilərsiniz. Təbii ki, bunun üçün saytımıza baş çəkməlisiniz. Eyni zamanda Azadlıq Radiosunun YouTube-dakı səhifəsində hazırda bizi canlı izləmək imkanınız var. Verilişin təkrarına Hortbörd P2-də yayımlanan RTV kanalında sabah gün ərzində yenidən izləyə biləcəksiniz. Qısa aradan sonra yenidən birliktəyik. Azadlıq Radiosunu Türksatda dinləyin. Orbitdə yeri. 42 dərəcə şərq. Polarizasiya. Horizontal. Tezlik. 11862 GHz. Sürət. 27.500. Kanalın adı. Radyo bölümündə Azadlıq VOA Azeri. Azadlıq Radiosunu Türksatda dinləyin. İz. Unutduğumuz 11 ildir, bəlkə də hər gün, amma cümə axşamı mütləq yarın qəbrinin üstündə idi. İz. Tapdığımız. Şəxsi təşəbbüsüm olmasaydı, bəlkə mən də undardım dilimizi. İz. Təəccübümüz. İndi dünyaya iki gözlə baxmaq da yaramır. İz. Yerşəyimiz. Həkimə müraciət edəndə həkim deyir ki, dili göstər, bir baxım. İz. Şuarımız. Zərdabi bizə dəyişin deyib. Hər bazar günü axşam saat 20:05-də Azadlıq Radiosunda izə düşün. Mədəniyyətin izindən çıxmayın. İşdən sonra Azadlıq Radiosu.
Və artıq qonaqlarımız Elşad Miri, teoloq və təhlükəsizlik məsələləri üzrə ekspert İlham İsmail studiyamızdadılar. Xoş gəlmisiniz, salam. Təşəkkür Hər iki qonağımızı və bir qədər sonra Rövşən Əhmədli də İslamçıların Hüquqlarını Müdafiə Təşkilatının koordinatoru da telefonla qatılacaq verilişə və öz fikirlərini bildirəcək. Mən dinləyicilərin diqqətinə xəbərləri çatdırmaq istəyirəm ki, Qafqaz Müsəlmanları İdarəsi nurçuluq, vəhhabilik, xəvariçilik, təkfirçilik cəryanlarının Azərbaycanda qanunla qadağan olması və onları təbliğ edənlərin hüquq mühafizə orqanları qarşısında cavabdehlik daşıması barədə iddia qaldırıb. Bu barədə Modernas saytına Qafqaz Müsəlmanları İdarəsinin mətbuat xidmətindən bildirilib. Qafqaz Müsəlmanları İdarəsinin mətbuat xidmətinin rəhbəri Rəhmə Dadaşovanın sözlərinə görə məzhəb ayrıseçkiliyinə şərait yaradan xəvariçilik, təkfirçilik, vəhhabilik, sələfilik, nurçuluq və digər dini cəryanları radikal şəkildə təbliğ edənlərin təsirinə düşərək həm dini, həm də xalqa, dövlətçiliyə xələl gətirən addımlar Qafqaz Müsəlmanları İdarəsi tərəfindən qınanılır. Qafqaz Müsəlmanları İdarəsinin Qazilər Şurası Azərbaycan dindarlarının çoxsaylı müraciətindəki iradəsini nəzərə alaraq belələrinin müstəqil dövlətimizin qanunları qarşısında cavabdehlik daşımalarını tələb edir deyə Rəhmə Dadaşova bəyan edib. Onun sözlərinə görə Qafqaz Müsəlmanları İdarəsi dini mərkəz olaraq hər zaman dünyanın istənilən nöqtəsinə baş verən terror, zorakılıq, ekstremizm, din pərdəsi altında radikalizm əleyhinə etiraz səsini ucaldır. Ancaq bir qədər əvvəldə bir fərqli xəbər aldıq. Belə bir məlumat yayıldı ki, Qafqaz Müsəlmanları İdarəsi qurumun Qazilər Şurasının 28 yanvar 2014-cü il tarixdə verdiyi fətvada əksini tapmış fikirlərin bəzi saytlarda onun dilinə yeni bir bəyanat qismində və kontekstdən çıxarılmış şəkildə verilməsinə öz etirazını bildirir. Bunu Azadlıq qəzetinə Qafqaz Müsəlmanları İdarəsinin mətbuat xidmətinin rəhbəri Rəhmə Dadaşova deyib. Bu günlərim deyib Rəhmə Dadaşova o vurğulayıb ki, Qafqaz Müsəlmanları İdarəsi heç bir dini təriqət əleyhinə çıxışlar etmir. Bizim üçün insanların hansı əqidədə olması fərq etməz. İslamın hansı məzhəbinə aid olması hər kəsin öz şəxsi seçimidir. Bizi narahat edən bu və digər cəryanın Azərbaycan ərazisində radikal şəkildə təbliğ edilməsidir. Biz din adından sui-istifadə edərək məzhəb ayrıseçkilik, qarşıdurma yaratmaq, nifaq salmaq istəyənlərə, bu zəmində məkirli məqsədlərə nail olmağa çalışanlara qarşıyıq. Bizim üçün fərq etməz. İstər sünni, istər şiə, istər vəhhabi, xəvaric, təkvirçi, istər nurçu olsun. Kim radikallıq təbliğ edirsə, xalqımızın milli, dini, mənəvi və dövlətçilik maraqlarına xələl gətirmək istəyirsə, Qafqaz Müsəlmanları İdarəsi onlara qarşı öz qətiyyətli və bir mənalı mövqeyini hər zaman bildirir. Bu mövqe həm idarənin Qazilər Şurasının məlum fətvasında, həm də idarə sədri Şeyxülislam Allahşükür Paşazadənin istər ölkəmizin bölgələrinə, istərsə də Qafqaz regionuna səfərləri zamanı etdiyi çıxışlarda dəfələrlə vurğulanıb. Bu bir mənalı mövqeyinin qərəzli şəkildə interpretasiya olunmasını, təhrifini yol verilməz sayır və buna etirazımızı bildiririk deyə mətbuat xidmətinin rəhbəri bildirib. Bu 2 gün ərzində yaranan bu fərqli xəbərlərə mən özüm bir kiçik araşdırma apardım. Modernas saytının redaksiyasına zəng vurdum və həmin xəbərin müəllifi deyək Gültəkin xanımla, Gültəkin Ələskərlə əlaqə saxladım və bu xəbərin necə ortalığa çıxmasını və bugünkü təkzibin necə ortalığa çıxmasına aydınlıq gətirməsini istədim. Gültəkin xanım dedi ki, ötən gün məlum nurçuluq məsələləri ilə bağlı son vaxtlar nurçuların həbs olunması, onların evlərinə, Daxili İşlər Nazirliyinin əməliyyat aparması ilə bağlı Qafqaz Müsəlmanları İdarəsinin mövqeyini öyrənmək üçün Rəhmə xanıma zəng vurub və o sual verib ki, istəyib ki, nurçuluqla bağlı mövqe öyrənsin və nurçuluq qeyri-ənənəvi təriqətlər sırasına daxil edilə bilərmi? Belə bir sual soruşub ondan. Rəhmə xanım da deyib ki, bununla bağlı mənə istinad edərək siz Qafqaz Müsəlmanları İdarəsinin 28 yanvar tarixindəki fətvasından, Qazilər Şurasının fətvasından istifadə edə bilərsiniz. Qafqaz Müsəlmanları İdarəsi yanvar ayında hələ bu məsələlərə münasibət bildirib. Və ötən gün belə bir xəbər ortalığa çıxıb və bu günlərim Rəhimə xanım nədənsə həmin xəbəri təkzib etməyə çalışır. Amma onu da vurğulayım ki, mən Qafqaz Müsəlmanları İdarəsinin 28 yanvar tarixində verilmiş həmin o məlumatına da, yəni Qazilər Şurasının fətvasına da baxdım. Gültəkin xanımın yazdığı cümlələr heç bir təhrif olunmadan həmin bəyanatdan götürülmüş cümlələrdir. Gültəkin xanım yazdığı, yəni birinci xəbərdədir, Modernas saytının yazdığı məlumatda da deyir ki, nurçuluq, vəhhabilik, xəvariclik, təkvirçilik cəryanı Azərbaycanda qanunla qadağan olması və onları təbliğ edənlərin hüquq mühafizə orqanları qarşısında cavabdehlik daşıması barədə iddia qaldırıb. Yəni bu iddia həmin bəyanatda özünü göstərir. Bu bir qədər sonra, yəni 28 yanvarda verilib və bu günlərdə ortalığa çıxıb. Ümumiyyətlə, hər hansısa bir dini cəryanın ləğv olunması məsələsi və Qafqaz Müsəlmanları İdarəsi tərəfindən. Buna münasibətinizi öyrənmək istəyirdim. Elşad bəy, sizdən başlayaq. Buyurun. Ümumiyyətlə, bir dini icmanın ləğv edilməsi üçün gərək həmin heç olmasa bir dini icma mövcud olsun. Birinci növbədə məsələyə bu cürə yanaşmaq lazımdır. Ancaq bu günlərim təəssüflər olsun ki deyim,
nə dini qurumlarla iş üzrə Dövlət Komitəsində, nə Vəhhabilik adı ilə, nə Nurçuluq adı ilə heç bir dini icma qeydiyyatdan keçməyib və keçə də bilməz yəqin ki. Çünki bundan ötəri birinci növbədə hal-hazırda İslam təmayüllü dini icmalar Qafqaz Müsəlmanları İdarəsinin rəyi əsasında dini qurumlarla iş üzrə Dövlət Komitəsinə həmin rəyi aparandan sonra onlara hər hansısa bir razılıq verilə bilər ki, dini icma kimi qeydiyyatdan keçsinlər. Amma bu günə qədər bu adda heç bir dini icma qeydiyyatdan keçməyib. Yəni qeydiyyatdan keçməyən bir icmanın da necə ləğv ola bilər? Necə qapadıla bilər? Düzdürmü? Bu məsələnin birinci tərəfi. İkinci tərəfi də əgər belə bir dini icma olmuş olsaydı, əgər o icmanın əsasnamədə nəzərdə tutulan məsələlərə, müddəalara səhv şəkildə yanaşması və yaxud da əsasnamənin kobud şəkildə pozulması müəyyənləşdirilsəydi, bu zaman dini qurumlarla iş üzrə Dövlət Komitəsi həmin dini icma ilə bağlı məhkəməyə müraciət edir. Məhkəmə də həmin orada ekspertiza müəyyənləşdirilir və s. Bütün bu proses davam edir və nəticə etibarında əgər orada sadalanan məsələlər öz həllini dini komitənin istəyinə uyğun olaraq həllini tapmış olarsa, o zaman dini icma ləğv oluna bilər. Yəni bununla bağlı da məsələn Yahova şahidlərini biz adını açıqlaya bilərik. Belə bəzi dini icmalar vaxtı ilə də ləğv olunubdur. Amma belə bir icma yoxdursa, bunun ləğvi ilə bağlı nə deyilmək istəyir? Nəyi qapayacaqlar? Yəni bu günlərim faktiki olaraq əgər adı çəkilən məsələ ilə bağlı, nurçuluqla bağlı məsələ ittiham olunursa, bu günlərim nurçuluq deyilən və Türkiyənin AK Parti hökumətinin mübarizə apardığı Fethullah Gülen cəmaatının Azərbaycanda açdığı məktəblər var. Bu günlərim həmin o cəmaatın Azərbaycanda açdığı universitet var. Və bu günlərimdə həmin o məktəblərdə, universitetlərdə oxuyan, universitetdə oxuyan çox savadlı insanlarımız var. Azərbaycan vətəndaşları var. Eyni zamanda dövlət məmurlarının övladları var. Yəni siz bunlara eyni şəkildə necə damğa vura bilərsiniz ki, bunlar məsələn ora məzun olanlar insanlar hamısı nurçudurlar və onlara deyək ki, Azərbaycanın necə deyim, onları qapıyaq, bağlayaq. Yəni bu doğru olan bir anlayış deyil. Sadəcə mən fikirləşirəm ki, bu cürə çıxışın özü bir pafoslu çıxışdır. Mövcud olan gündəmlə bağlı sadəcə olaraq mən də varam, mən də mübarizə aparıram adı altında. Yəni mətbuata bir mövzu vermək və gündəmdə qalmaqdan başqa bir şey deyil. Bunun da yəqin ki, hər hansısa bir məqsədləri var. Təbii ki, 100% məqsədləri var. Yəni bu məqsədlər olmasaydı, bu günlərim illərdir gedilməyən deyək ki, rayonlara, Qafqaz Müsəlman İdarəsinin rəhbəri bu tərəfdən getməzdi. Digər tərəfdən dini qurumlarla iş üzrə Dövlət Komitəsi başqa deyək ki, bölgələrdə həmin tədbirlər həyata keçirməzdi. Təbii ki, bütün bunların hamısı müəyyən səbəbləri var. O səbəblər deyək ki, əvvəlki məsələdə Vəhhabilik adı altında ortaya çıxarılan məsələdə Suriya gündəmi idisə, hal-hazırdakı məsələdə isə Türkiyədə Erdoğan hökumətinin cəmaatla, yəni Fethullah Gülen cəmaatı ilə olan mübarizəsinin nəticəsidir. Elşad bəy, deyirsiniz ki, hər hansısa bir dini icma ləğv olunması üçün gərək ki, qeydiyyatdan keçsin. Amma burada söhbət dini icmalardan deyil, dini təriqətlərdən, yəni dini cəryanlardan gedir. Burada bir çox dini cəryanların adı çəkilir ki, həmin fətvadan gedir söhbət. Onların heç biri icma şəklində demək olar ki, qeydiyyatdan keçməyib. Söhbət sələfilikdən, xəvarişlikdən, təkfirçilikdən və yaxud da ki, nurçuluqdan gedir. Kəmal bəy, bir şeyi açıqlayım. Çünki bu günlərim Azərbaycan mediasının da üzərində heç fikirləşmədən yazdığı və indi hal-hazırda sizin də səsləndirdiyiniz bir yanlış ifadə var. Nədir o? Təriqət məsələsi. Yəni bu günlərim bir təriqət və məzhəb, cərəyan, hərəkat bunlar bir-birindən fərqlənməlidir. Məzhəb iki cür olur. Bir əməli məzhəb olur, bir əqidəvi məzhəb. Yəni bu günlərim deyək ki, sünniliklə əlaqəli sayılan Hənəfilikdir, Həmbəlikdir, Şafilikdir, Maliki bu əməli məzhəb sayılır. Əqidə məzhəbdə Maturilikdir, Əşarilikdir, Sələfilikdir. Təriqətlər isə 11-ci əsrdən sonra ortaya çıxmış və bu Nəqşibəndi təriqəti kimi, Süleymançılar və sair kimi təriqətlərdir. Bunlar məsələn ancaq sufilik, təsavvuf əhli olaraq bilinən qurumlarda bunun yəni bunlardan fərqləndirmək lazımdır. Amma məsələn cərəyan olaraq, hərəkət olaraqsa, bəli məsələn nurçuluğu bir cərəyan olaraq görə bilərik. Hər nə qədər bəli elə adlandıraq daha doğru olar. Çünki igidi öldür adını verginə məsələsində olduğu kimi. Yəni bu günlərim nurçuluq məsələsində də faktiki olaraq bu hərəkat Said Nursinin daha çox indi adı Bediüzzaman deyə adlandırılır. Bediüzzaman Said Nursinin başlatdığı Risale-i Nur Külliyyatı deyilən kitabları oxucuları arasında olan özlərinin nur şagirdi, nur tələbəsi adlandıran insanlara ümumi şəkildə şamil edilən bir ifadədir. Lakin bunlar özləri belə öz aralarında müxtəlif qolları var. Yəni bu günlərim deyək ki, əgər bu insanlar Azərbaycanda bir hərəkət olaraq varsa, məsələn ayrı-ayrı deyək ki, bu günlərim onlar hər hansısa bir dərshanə deyilən evlər var. Həmin o evlərdə yığışırsa, bunlar da sabahlarım hər hansısa bir polis orqanı gəldiyi zaman mən deyəcək eyni fikirdə olan 3 nəfər tələbəyəm, bir yerdə yer kiraya götürmüşük və burada qalırıq.
və onları da əgər qanunla bağlı heç bir problemləri yoxdursa, evlərində qadağan olmuş dini ədəbiyyat yoxdursa və sair birdən qanununda olmayan məsələ yoxdursa, bunların bir yerdə qalmağına heç kim etiraz edə bilməz. Yəni ona görə belə bir hərəkat və yaxud da belə bir necə deyim, şəbəkələşmiş insanlarla necə mübarizə aparılacaq? Nəyini bağlayacaqsınız bunu? Tələbələri mi məhv edəcəksiniz? Universitetdən mi atacaqsınız? Yoxsa bunları ölkədən deyək ki, xarici ölkə tələbələri varsa, məsələn Türkiyədən gələnlər varsa, deportasiya mı edəcəksiniz? Nə edəcəksiniz? Yəni ona görə deyirəm ki, burada sadəcə konkret məsələ yoxdur. Ancaq bunun konkret işarətləri görünür Elşad bəy. Amma çox böyük səhvlər olaraq görülür. Buna siz münasibət bildirərsiniz. Mən sadəcə faktları sadalamaq istəyirəm. 2 gün ərzində Yasamal rayonunda 41 nəfərin saxlanılması, bir evə, yəni Daxili İşlər Nazirinin əməliyyat keçirməsi və oradan qadağan olunmuş dini ədəbiyyat Risalə-i Nur kitablarının götürülməsi, eyni zamanda Göyçayda aparılan əməliyyat zamanı səhv etmirəmsə 3 rayonu Qəbələ, Ucar və Göyçay sakinlərindən 60-70 nəfərinin saxlanılması məsələsi var və bundan əvvəl də belə faktlar, digər cəryanlar sizin dediyiniz kimi görülüb. Misal üçün Zaqatalada, Qaxda, Balakəndə və yaxud da ki Quba Qusar zonalarında sələfilərin üzvlərinin polis bölmələrinə çağırılması və yaxud onların evlərində əməliyyatlar aparılması, hətta saqqallarının məcburi şəkildə qırxılması kimi faktlar da var. Buyurun. İndi mən sizə bir şey deyim. Məsələn, Yasamalı qeyd elədiniz və Göyçayı qeyd elədiniz. Yenə deyirəm, bu nurçuluq məsələsi birinci dəqiqləşdirilməlidir, hansı qrupdur? Faktiki olaraq Erdoğan bu günlərim Said Nursidən istifadə edir. Yəni istifadə edir nə mənada? Onun böyük bir mütəfəkkir olduğunu hər bir halda qeyd eləyir. Və öz məsələlərinin onlarla əlaqəli olmadığını. Sadəcə olaraq Fəthullah Gülen cəmaatı deyilən və bu günləri müasir, modern nurçuluq olaraq bildirilən həmin o şəxslərlə mübarizə aparır ki, o həmin o şəxslər də məsələn Azərbaycanın özündə və yaxud da başqa ölkələrdə əsasən deyək ki, türk məktəbləri açmaqla, türk dilinin tədrisi ilə və yaxud da deyək ki, həmin o olduqları ölkələrdə mövcud qanuna uyğun olaraq fəaliyyət göstərmələri ilə məşhurdur və bilirsiniz ki, bir neçə il əvvələdə Erdoğan onların ən böyük Türkiyə mahnı məsələn müsabiqələrində, yarışmalarında iştirak edirdi. Hətta Fəthullah Gülenin Pensilvaniyadan Türkiyəyə qayıtmasını xahiş edirdi. Yəni bu hadisələr var. Sadəcə nə vaxt ki bu məsələlərdə deyək ki, dövlətə sızma və yaxud da deyək ki, dövlətin içində xüsusi olaraq qruplaşma məsələləri gündəmə çıxdı. Dövlət içində dövlət anlayışı, dövlət içində paralellik məsələsi gündəmə gəldi. Erdoğan bunların sabahlarım Türkiyə üçün və faktiki olaraq hakimiyyət üçün böyük bir problemə çevriləcəyini müşahidə elədi və belə bir addım atdı. Yəni bu addımın nə qədər doğru olub olmadığını faktiki olaraq bəzi situasiyalar göstərir. Yəni Türkiyənin özünün deyək ki, çətin vəziyyətdə qalması kimi və sairələri demək olar. Amma məsələn mən özüm onların məktəbində oxumuşam. Onların deyək ki, universitetindən məzun olmuşam. Evlərində qalmışam. Hətta Fəthullah Gülenin yanında özüm 3 gün qalmışam. Yəni əvvəllər mən Pensilvaniyada. Xeyr, o zaman İzmirdə Yamanlar lisesi var idi. Orada idim. Mən də uşaq idim təbii ki. Yəni həmin dövrdə biz onları tamamilə fərqli hiss eləyirdik, fikirləşirdik, düşünürdük ki, tamamilə çox səmimi insanlar idi, aşağıdakı insanlar. Lakin Fəthullah Gülen də biz elə bilirdik sadəcə bir din adamıdır. Danışıqları ilə insanlar təsirlənir, ağlayır və yaxud da gülür, sevinir, imanının artmasına səbəb olur. Lakin orada uşaq vaxtı belə olmağıma baxmayaraq, orada müşahidələrim mənə göstərdi ki, xeyr. Bu adam məsələn məsələlərin özünə birbaşa müdaxilə edən, məsələn ona qarşı müxtəlif kimsə tənqid etmək, bu əsas səbəbi də o idi ki, yəni onlar yeni bir fikrə və yaxud da deyəndə abilərin dedikləri ümumi müştərək fikrə zidd gələn hər hansısa bir fikri və yaxud da həmin fikrin yiyəsinə yollarını həmişə ayrılarlar və başqalarına dinlər arası dialoq demələrinə baxmayaraq qadağalar qoyurlar. Məsələn, konkret misal deyim. İfadə azadlığını pozurlar. Təbii ki. Faktiki olaraq mən sizə bir şey deyim. Mən məsələn deyək ki, Azərbaycandakı bütün televiziya kanallarında ilahiyyatçı olaraq çıxmağıma baxmayaraq, sadəcə Xəzər televiziyasında Fərhad müəllimin, Qulu müəllimin aparıcılığı ilə bir verilişdə istisna eləməklə, məsələn o verilişdən heç birinə çıxmamışam və qadağan olub. Niyə, nə var, mən onların içindən çıxmışam deyə. Zaman qəzetində mənim yazılarım çıxıb, ancaq fərqli imza ilə. Niyə? Çünki mən onların içində deyiləm deyə. Yəni siz iddia edirsiniz ki, Azərbaycanda fəaliyyət göstərən Xəzər televiziyası və yaxud da ki, Zaman qəzeti onların nəzarəti altındadır. Yəni faktiki olaraq məsələn bu günlərim orada rəhbərlikdə tanıdığım bütün insanlar, əvvəllər Samanyolu televiziyasında olanlar, daha sonra deyək ki, Xəzərə keçdilər. Yəni bunu indi fərqli çıxışlarla dedilər ki, güya onlar deyil, belə deyil və sair. Faktiki olaraq mənim tanıdığım və yaxud da cəmaatın hamısının, yəni Fəthullah Gülen cəmaatının tanıdığı anlayışlar budur. Yəni o hətta bəzi bir çox şeylər bəlli idi. İndinin özündə hər nə qədər bəzi şeylər tərsib edilsə də bunlar fərqlidir. Amma gəlim indi məsələyə konkret olaraq. Məsələn siz qeyd elədiniz ki, qadağan olunmuş kitablar Risalə-i Nur.
Birincisi, bu kitabın qadağan olması ilə bağlı əlimizdə faktiki olaraq heç bir fakt yoxdur. Yəni Risalə-i Nur külliyyatı mən dini qurumlarla iş üzrə Dövlət Komitəsində də işlədiyim ərəfədə qadağan olunmuş kitab deyildi. Ölkəyə mən bunu bir qədər sonra İlham bəydən soruşacaqdım ki, necə olur? Yəni bu hansısa bir ədəbiyyat qadağan olunmuş ədəbiyyat siyahısına salınır. Yəni təhlükəsizlik məsələləri olaraq siz yəqin ki bunun açıqlamasını bilirsiniz və çox maraqlıdır ki, Elşad bəy, siz toxundunuz. Buna aydınlıq gətirin. Sonra İlham bəylə biz. Mən bir məsələni soruşmaq istirdim sizdən. Niyə məhz bu vaxta qədər, yəni səhv etmirəmsə, istənilən yerdən almaq olurdu həmin kitabları? Xeyr, istənilən yerdə mümkün deyil. Yəni gəlib getməsi rahat idi. Əsasən Nil dükanında satılırdı. Yəni rahat şəkildə satılırdı. Amma 2 gün bundan əvvəldə, yəni həmin o 41 nəfərin həbs olması yasamalda olan hadisədə biz onun mediada artıq onun qadağan olmuş ədəbiyyat kimi oxuduq. Baxın, sizə bir şey deyim. Mən deyək ki, Dini Qurumlarla İş üzrə Dövlət Komitəsinin bu Hidayət Orucovdan sonra Elşad İskəndərova keçdiyi ərəfədə həqiqətən çox ümidlənmişdim və həmin dövrlərdə də verdiyim müsahibələrdə bunu qeyd eləmişdim ki, müasir bir artıq sədr olduğunu güman eləyirik və insanlara daha gözəl bir çox şeylər şəffaf olacaq və s. Sadəcə olaraq faktiki olaraq bu günə qədər, məsələn ilk dövrdən Dini Qurumlarla İş üzrə Dövlət Komitəsinin təsis edilməsindən bu günə qədər qadağan olunmuş kitabların hansılarının olduğu siyahısı açıqlanmayıb. Və mənim o vaxtı həmin orada işlədiyim ərəfədə də əlimdə olan siyahıda da görürdüm ki, belə bir kitab yoxdur. Yəni Risalə-i Nurun qadağan olmuş kitab siyahısında deyildi. Sadəcə olaraq qeyri-rəsmi olaraq, məsələn, dini kitabların az gətirilməsi ilə bağlı müəyyən yerlərə müəyyən deyək ki, çıxışlar olurdu. Məsələn, indinin özündə də bəzən eşidirik ki, bəzi mətbəələrə dini kitabların çapının daha az olması ilə bağlı qeyri-rəsmi göstərişlərin olduğunu məsələn gəlir, xəbərlərimiz olur. Lakin qadağan olmuş kitablar birinci növbədə şəffaf olmalıdır. Yəni mən ölkədən kənarda olanda bir ilahiyyatçı olaraq əlimdə hər hansısa bir kitabı gətirərkən bilməliyəm bu kitab qadağan olub ya deyil və yaxud da hər hansısa bir vətəndaş gətirərkən, yəni buna niyə əziyyət verməz? Yəni bu günlərim artıq texnologiya əsridir. Mən bu iPad-imdə istədiyim məsələn bütün indiyə qədər İslamla bağlı mənbələri şamil edilən proqramla 37 GB-da bütün ərəb dilindən mənbə kitabların hamısı buradadır. Mən artıq məsələn Quranı da buradan oxuyuram, bütün kitablarımı da buradan oxuyuram, qeydlərimi buradan. Yəni bu qadağan edilməklə nəyi qadağan edirik biz? Yəni modern dünyada bu cürə qadağalar başa düşülən deyil. Risalə-i Nurlar deyil. Məsələn indi əgər mənim iPad-imdə Risalə-i Nur külliyyatı varsa, məni nə edəcəksiniz? Qadağan olmuş bir kitab əlimdə gəzdirməklə bağlı həbs mi edəcəksiniz? Nə edəcəksiniz? Telefonumda varsa telefonumu nə edəcəksiniz? Alıb söndürəcəksiniz, sındıracaqsınız. Məni həbs mi edəcəksiniz? Cəzalandıracaqsınız? Nə edəcəksiniz? Yəni ona görə deyirəm ki, bu məsələ şəffaf olmalıdır. Bu cürə məsələlərə getmək olmaz. İnsanlara birinci növbədə aşılanmalıdır ki, hansı kitablar nəyə görə qadağan edilir ki, yəni ölkədə mövcud olan tolerantlığa qarşı, əgər məzhəblər arası qarşı durma, dinlər arası deyək ki, ədavəti qızışdırma kimi müxtəlif məsələlər səslənərsə, bu təbii ki, belə kitablar qadağan olunmalıdır, amma bu da qadağan ilə deyil. İnsanlara bunun məsələnin kökü aşılanmalıdır. Bildirilməlidir ki, o bilsin ki, belə bir kitabı gətirməklə nəyə rəvac verə bilər. İlham bəy, gözlətdiyimiz üçün üzr istəyirik, amma eyni zamanda istəyirəm ki, əvvəlcə eşitdiyiniz bu Qafqaz Müsəlmanları İdarəsinin fətvasına bir təhlükəsizlik məsələləri üzrə ekspert olaraq münasibət bildirəsiniz, həm də bu soruşduğum bu ədəbiyyat məsələsinə də. Buyurun. Mən ümumiyyətlə deyim ki, bugünkü belə də Qafqaz Müsəlmanları İdarəsinin bugünkü təksibi, belə deyək də, Səfi Dadaşovanın təksibi bir növ məsələni biraz yumşaltdı. Yoxsa ilkin dövr üçün doğrudan da məsələnin qadağan olunması bu yoxdur belə bir şey. Amma fətvada göstərilir ki, qadağan olunmalıdır. Gəlin belə deyək, məsələnin qanuni tərəfini Elşad bəy izah edir ki, mövcud olmayan bir şeyi nətər qadağan elərsən. Amma bir şey nəzərdə tutaq ki, məsələnin hüquqi tərəfi, qanuni tərəfi, məsələnin formal tərəfidir dində. Din ictimai şuurdur, yəni şuurdur. Və burada qanunlarla təksib edəndə qanuna zidd hansı əməl olacaqsa, onun qarşısı alınmalıdır. Nəinki durub deyəsən ki, mən konkret olaraq bu inancın qarşısını, belə də ki, bu insanlar konkret olaraq bu nəyəsə inanırlar, Risalə-i Nuramı, Vəhəbamı, təkfirçilik sələfi, nəyəsə inanırlarsa, bunu siz onların qanuna qarşı mövcud, belə deyək də ki, bir ölkənin qanunlarına qarşı olan əməllərinin qarşısı alınmalıdır. Nəinki birbaşa deyəsən ki, mən nurçuluğu qadağan edirəm və yaxud da ki, mən vəhhabiliyi qadağan edirəm, bu düzgün deyil. Və bu istiqamətdə də mümkündür ümumiyyətlə belə bir şey? Mümkün deyil, insanların şuurunda nədər mümkün deyil. İnternetdə Mein Kampf da var.
Yəni ki, bu mümkün deyil. Yəni ki, belə deyək ki, insanlar onsuz da vaxtilə Sovet hökuməti qadağan eləmişdi də, birbaşa qadağan eləmişdi. Nəyə nail oldu? Hətta həmin dövrdə texnologiya yox idi. Yox idi, hə. Nəyə nail oldu? Yəni bu ona görə deyirəm ki, qanunla nəsə qadağan eləyə bilərsən, o bu ictimai şuurdur. Əksinə, o gizlilik, qadağalar ona meyli biraz da artıracaqdır. Həvəsi artırır, və gizli formaya keçəcəkdir. Burada da başqa artıq o qanuna əməl eləməyənlər daha da şaxələnə bilərlər və təhlükəsizlik məsələləri eləməsə orada ortalığa çıxacaqdır. Ki bu necə ola bilər? Yəni o ki qaldı ədəbiyyatın məsələsinə ki, bu ədəbiyyat qadağan olunsun. Onu laf tutaq ki, belə deyək ki, ölkənin təhlükəsizlik konsepsiyası ilə, təhlükəsizliklə məşğul tutaq ki, Milli Təhlükəsizlik Nazirliyi bir siyahı yazır. Onu da özünün təqdimatı ilə deyil. Təbii ki, bunun Dini İşlər üzrə komitə var, dövlət idarəsi var. O dövlətlə məsləhətləşir və daha doğrusu təklif olunur ki, bunun zərərli tərəfləri var. O zərərli tərəfləri də sözlə demirlər, faktlarla deyirlər. Konkret olaraq ki, bu məsələlərə gətirdiyi üçün imkan daxilində bunun qarşısı alınsın və hətta buna qarşı maarifləndirmə işi aparılsın. Maarifləndirici. Bu şəkildə ola bilər ki, yəni ki, deyirlər. Mən yenə deyirəm, onun hələ o mexanizmini bilmirəm ki, mən ki, Dini İşlər üzrə komitə mi yaradır onu, tutaq ki, sərhəd, belə deyək də, sərhəd xidmətinə verir. Aeroportdan mən gedirəm, təsadüfən Risale-i Nuru alıram Türkiyədən, gətirirəm və mənim xəbərim yoxdur bundan ki, bu qadağan olunmuş ədəbiyyatdır, yoxsa yox. Düzdür, orada cinayət tərkibi yoxdur, amma hər halda bilməlidir insanlar ki, yəni ki, bu nə qadağandır, nə qadağan deyil. Və niyə qadağandır? Və yenə deyirəm, burada da əsas məsələ qanun, dini etiqad bayaq mən Eşat bəydən soruşdum. 92-ci ilin avqustunda qəbul olunubdu. Dini etiqad azadlığı haqqında qanundur. Bir 10 dəfə də dəyişiklik olunubdu. Axırıncı dərsən 2011-ci ildəki dəyişiklikdən sonra. Yəni orada konkret göstərilir ki, yəni ki, nəyinsə qarşısını almaq, nəyinsə də bu inanç məsələləri, bunun qarşısını almağa ehtiyac yoxdur. O əməllər ki, artıq yönəlibdir qanunlara zidd, ölkənin təhlükəsizliyinə, yəni deyirəm, heç ola bilsin ki, qanunla o məsələ göstərilməyibdir də, hansısa bir şey ki, burada. Amma bunu bilirsən, məsəl üçün, mən konkret bir şey deyim də, təhlükəsizlikdən danışdıq üzrə. Azərbaycan Respublikasının 2007-ci ilin mayın 23-də qəbul olunmuş Milli Təhlükəsizlik konsepsiyası var. Və o konsepsiyada məhz bu hissə, dini təhlükəsizlik məsələsi 4-cü maddənin 32-ci bəndində, belə 4-cü maddənin 32-ci bəndində konkret olaraq göstərilibdir ki, dini təriqətlər arası ziddiyyət hətta. Dinlər arası qarşı durmanla yanaşı təriqətlər arası ziddiyyət belə ölkənin təhlükəsizliyinə zərər gətirir. Əgər doğrudan da vəhabilərin, nurçuların əməllərində ölkənin təhlükəsizliyinə xələl gətirə biləcək belə deyək, həm hər hansı bir belə deyək ki, əməllər varsa, bunu qarşısı qanunla alınmalıdır. Elə işlər varsa da qanun deyil, bunu maarifləndirmə yolu ilə istiqamətləndirmək lazımdır. Mən hələ ki, məsələnin istiqamətini bu cəhətdən deyirəm. Bəlkə bu Elşad bəy də toxundu, siz də toxundunuz. Bu dini ədəbiyyatın şəffaflaşdırılmaması, yəni qadağan olmuş dini ədəbiyyat açıqlanmaması, yəni bu barədə işlərin üstəörtülü şəkildə getməsi həm də ona dəlalət edir ki, istədikləri vaxt, istədikləri cəryanı, yəni və yaxud da şəxsi və yaxud da ki, şərləyə bilsinlər və yaxud da ki, onu cərimələyə bilsinlər, həbs edə bilsinlər. Bəlkə ola bilərmi bu? Mən elə bilirəm ki, bayaqlar çox gözəl bir şeyə toxundunuz ki, bir kampaniya xarakteri daşıyan gündəmi tutmaq üçün addımlar atılır. Bu deyilən şeylərin yaxşı maarifləndirmə işi aparılsaydı, əvvəldən yaxşı maarifləndirmə işi aparılsaydı, heç bu cür məsələlərə ehtiyac olmazdı. Yəni ki, o kampaniya xarakterli addımlar atmaq, neçə illərdən bəri biz istəyirəm, radikalizmə qarşı elə Elşad bəydə mən də mətbuatda ən kəskin çıxışlar edən adamlarıq da, yəni ki, bunlarda. Amma biz həm də bir qanadı deyirik ki, maarifləndirməyin. Bu işlə Qafqaz Müsəlmanları İdarəsi və Dini İşlər üzrə komitə bu paralel şəkildə işlər görməlidirlər. Yoxsa əgər bir nurçuluq siz demişsiniz, Türkiyədəki seçkilərlə bağlı olaraq bir siyasi kampaniya başlayır, orada kimlərsə bir-birinə qarşı durur, tez burada onun əlamətlərini axtarırıq, bununla əlaqədar rayonlara çıxırıq və hətta o dərəcə çatırıq ki, deyirik ki, nurçuluq qadağan olunsun. Görün onun arxasında nələr dayanır, universitetdən tutmuş televiziya qədər. Və burada da bunların əməllərində belə deyək ki, siz bunun gələcək, biz dünənki efirdə də söhbətimizdə dedik ki, əgər son məqsəd dünyəvi dövlət quruluşunu dəyişib, şəriət dövlətini qurulmağı özünə əsas götürürsə və onların əməllərində yalnız özümüzünkilər, başqaları aydındır. Yazılmış mən dünənləri qeyd elədim ki, efirdə də ki, orada tapılan o avtomat darağı məsələsi bu nurçulara xas olan əlamət deyil. Yəni onlarda belə bir şey yoxdur. Onlar təhsillə, bizneslə və s. bunlarla hərəkət edirlər.
Yəni bu məsələdə kampaniya olmamalıdır. Bu məsələdə ciddi dövlət proqramı olmalıdır. Həm maarifləndirmə istiqamətində və işi də elə qurmalıdırlar ki, bu işlə təkcə Dini İşlər üzrə Komitənin hansısa bir məmuru məşğul olmasın. Əksinə məmurun istiqamətləndirməsi vasitəsilə belə deyək ki, lap Sovet İttifaqı dövründə də olubdur bu. Kimlərsə çıxıb çox yaxşı izahatlar veriblər. Alimlər, İslamı gözəl bilənlər, hicabla bağlı olan misal üçün də o qədər hərə bir söz deyil. Amma bir alim çıxıb, yəni İslamı gözəl bilən, Qurana əsaslanıb bir söz deyəndə cəmaata daha yaxşı təsir eləyir millətə. Nəinki hansısa yas yerində bir mollanın nəsə danışmağı və yaxud da ki, Təhsil Nazirliyi qabağında kiminsə əlinə taxt alıb çıxması belə bir şey. Bütün bunların hamısını nəzərə alıb demək lazımdır ki, ölkənin konkret proqramı olmalıdır bu istiqamətdə. Ən çox işdə maarifləndirməklə olmalı. O şey ki, gücə əsaslanacaq, zora əsaslanacaqdır, onun əks təsirləri olacaqdır. Baxın, sizə bir şey deyim, üzr istəyirəm. Yəni bu məsələ ilə bağlı, əgər belə bir gündəm varsa artıq, Suriya məsələsindən sonra bu günlərin nurçuluq məsələsindən, demək ki, faktiki olaraq ölkənin artıq bir əsrdən çoxdur, mövcud olan Qafqaz Müsəlmanları İdarəsinin demək ki, maarifləndirmə məsələsində qənaətbəxş fəaliyyətinin olmamasını göstərir. Çünki bu günlərim əgər həqiqətən insanlar onlara güvənsəydi, bu günlərimdən gedib Suriyada döyüşməklə bağlı elə bir şey eləyərdi, onların fətvasını qəbul eləyərdilər. Nəinki deyək ki, hər hansı bir İrandakı Ayətullahın fətvası ilə hərəkət eləyərdilər və yaxud da nə bu günlərim deyək ki, nurçuluqla bağlı məsələ bu həddə gəlib çatardı ki, bunları həll eləsinlər. Məsələn, sizə bir şey deyim. Mənim oxuduğum məktəb Gülan cəmaatının məktəbi idi və həmin məktəbin adı Sumqayıt Türk İlahiyyat Kolleci idi. İlahiyyat Kolleci. Məsələn, biz məzun olan kimi, həm məzun olmamışdı əməl axırda, axırıncı illərdə dedilər ki, ilahiyyat sözünü yığışdırırıq. Təsəvvür edin, dünyada yeganə məktəblərdən biri idi ki, bu məktəb bizə dillə bağlı fənlər ərəb dilində tədris olunurdu, başqa dildə deyil, ərəb dilində. Məsələn, elmi dərslər deyək ki, həndəsəsidir, cəbridir, fizikasıdır, kimyasıdır, bunlar da ingilis dilində tədris olunurdu. Yəni belə bir tədrisə sonra dedilər ki, bəs bizə tələbat gəlir ki, əgər bu ilahiyyatla, dinlə bağlı bir məktəbdirsə, Qafqaz Müsəlmanları İdarəsinə tabe olmalıdır. Biz də bu məktəbi kiməsə tabe eləmək fikrinə deyilik. Ona görə ilahiyyat sözünü çıxartdılar, ərəb dilini seçməli fən olaraq təqdim elədilər. Sonradan da təbii ki, bu ərəb dili oradan da yığışdırıldı, sadəcə olaraq ingilis dilli bir məktəb olaraq qaldı. Yəni ona görə deyirəm ki, burada yetişdirilmə bu cürə tələbə daha savadlı, daha gözəl, daha dünya görüşlü olardı. Nəinki deyək ki, gedib hansısa bir mədrəsədə deyək ki, baş aşağı, nə bilim, sadəcə deyək ki, göz yumulu, dindar deyilən, yəni dini dar olan daha doğrusu, insan kimi yetişdirməkdən azad eləyərdi. Əfsuslar olsun ki, bu günlərin bu cürə sadalanan məsələlər həmin o qurumun özünün yaratmaz deyək ki, fəaliyyətinin nəticəsi olur. Bu günlərin insanlar sual vermək üçün niyə şəxsən deyək ki, ilahiyyatçı olaraq tanıdıqları Elşad Miriyə müraciət eləməli idilər? Yəni onlar faktiki olaraq böyük bir konsepsiyası olmalı idi, proqramı olmalı idi, işləri olmalı idi ki, onlar dərhal onların fətva deyək ki, şöbəsinə müraciət eləyə bilsinlər. Hər hansısa bir deyək ki, onların 3 nömrə, 4 nömrə telefonları olmalı idi ki, zəng eləyən kimi dərhal onlara call center'dan cavab verilə bilsin. Həmin o yerlərin deyək ki, hər hansısa bir kitablar, təsəvvür edin, bu hadisələrlə bağlı kitab çıxartdılar. Həmin kitabın adı bilirsiniz nədir? Vəhhabilik cərəyanı və Azərbaycanda mövcud olan məscidlərə payladılar, oxusunlar deyə və maariflənsinlər deyə. Bu kitabın müəllifi bilirsiniz kimdir? Ayətullah Subhani. Bu Ayətullah Subhani kimdir bilirsinizmi? Azərbaycan hökumətinə qarşı sərt tənqid edən şəxslərdən biri İrandakı. Bu adamın kitabını təsəvvür edin, sizin Qafqaz Müsəlmanları İdarəsinin və yaxud da dini qurumların bir mütəxəssis olmadı mı ki, ölkədə bir hər hansısa məsələlərlə bağlı gözəl bir kitab yazsın, yaysın və bu daha çox insanlar sevsinlər. Vəhhabilik cərəyanı adlı kitabı yazmaqla sən faktiki olaraq ölkədə məzhəblərə qarşı durma yaradırsan. Faktiki olaraq, bəli, faktiki olaraq deyək ki, məzhəb qarşı durması yaratmağa rəvac verirsən. Amma əksinə mən deyərdim ki, bu birliklə, bərabərliklə Allah bir, Peyğəmbər bir, Quran bir, qiblə bir, bu faktorlara əsas alıb birləşdirici mövqedən, vəhdət mövqesindən həmin o adı çəkilən qurumlar çıxış eləyərdi. Amma əfsuslar olsun ki, bu günlərim bütün bu hadisələrin kökündə sanki müəyyən bir məzhəbi mənimsəyib, qarşı tərəfdəki məzhəblərə müxtəlif adlar qoymaqla bu cürə bir, necə deyim, mübarizə aparırlar. Bunların bu cürə mübarizə başdan ayağa səhvdir. Ona görə deyirəm ki, baxın, hicabla bağlı məsələ olanda, birdən mənim burada elə Azadlıq Radiyasında olmuşdu, bir şəxs qeyd eləmişdi ki, bu
teologdan İranda oxuyub gələn ki, mən 9 ildir mübarizə aparıram. Mən dedim ki, problemin kökü də elə bundadır ki, mübarizə aparmaq deyil. Bu məsələlərlə bağlı düzgün maarifləndirmə aparmaq, bu məsələnin aşılmasında bir müsəlman qadının üçün hicabın nə olduğu bilinməsində əsas faktordur. Məscidlərlə bağlı deyək ki, problem çıxanda o insana aşılamaq lazımdır ki, ümumiyyətlə müsəlman üçün məscid nədir? Yahudi üçün sinagog nədir? Buddist üçün pagoda nədir? Xristiyan üçün kilsə nədir və s. Yəni bunun kökündə bunları eləmədikcə demək ki, problemlər daha da qabaracaq. Ona görə də mənim qeyd etdiyim odur ki, nurçuluq, vəhhabilik, şiəlik, nə bilim, şiəliyin müxtəlif qolları və s. Bu məsələlər varkən ortaya çıxıb bu məsələlərdə məsələn nurçuluqla mübarizə deyil, nurçuluqdakı yanlışlar nədir onu ortaya çıxarmaq lazımdır. Və bunu da açıqlayarkən əlində mövcud olan Quranla, səhih hədislərlə açıqlamaq lazımdır ki, insanlar oyansın, bilsin. Amma sən onu sadəcə tənqid eləməklə, sadəcə gündəmdə qalmaqla, bu cür ifadələr işlətməklə əksinə qapalı bir deyək ki, qapalı bir sektora çevirirsən, o insanlar da oradan gedib deyək ki, bəhrələnməyə çalışacaq. Əksini insanlara aşılmasan ki, baxın bu hərəkətləri Quranımıza görə, hədislərimizə görə bu səhvdir. Bu tərəfləri səhvdir, düzgünü isə bu olmalıdır. Amma əfsuslar olsun ki, bugün bunlar edilmir. Rəşad bəy, ölkədə onu da etiraf eləyək ki, təhlükəli dini cərəyanlar çoxdur. Məsələn, misal üçün mediada gedən xəbərləri mən sizdən deyə bilərəm. Sumqayıtda baş verən atışma, iki dini cərəyanın üzvləri arasında baş verən atışma, o məndən deyil deyib ki, bir-birinə ümumiyyətlə düşmən hesab edən dini cərəyanlar var. Suriyaya gedənlər var. Bu özdə böyük bir təhlükədir. Hətta bir vaxtlar həyəcan təbliğ çalınırdı bununla bağlı ki, onların ora getməsi Azərbaycanın öz vətəndaşlarını itirməsi deməkdir. Eyni zamanda sabah bir gün onların beyninin pozulub Azərbaycana yenidən qayıtması da Azərbaycan üçün daha bir təhlükə yaradır. Dini qurumlarla iş üzrə Dövlət Komitəsi və eyni zamanda Qafqaz Müsəlmanları İdarəsi bunlarla bağlı iş görməli olduğu halda, əsas yəni bunları önə çəkməli olduğu halda, yəni bu təhlükəni diqqətdə saxlamalı olduğu halda doğrudur. Həmin bəyanatda həmin dini cərəyanlardan da bir neçəsinin adı çəkilir. Ancaq bunlarla bağlı heç bir iş getmir. Yəni Suriyaya gedənlər yenə də gedirlər, gələnlər yenə də gəlirlər. Yəni meyitləri də olsa, cəsədləri də olsa, ölüm xəbərləri də olsa gəlir. Niyə nurçuların üstünə bu qədər gedirlər? Yəni nurçular da onlar qədər təhlükəlidir. Baxın, sizə bir şey deyim. Mən təkcə biraz əvvəl, verilişdən əvvəl də gəlməmişdən əvvəl baxdım. Məsələn, media təqib mərkəzi var. Buradan mən Azərbaycan mediasında nə qədər çıxan bu xəbərləri ümumi olaraq mütaliə elədim. Təsəvvür eləyin. Təkcə mart ayının 1-dən bu günə, bu saata qədər qəzetlərimizdə çıxan nurçuluqla bağlı informasiya 939 dənə xəbər çıxıb. Təkcə Fəthullah Gülenlə bağlı çıxan xəbər 539 dənə. İnternet saytlarımızda isə bu saata qədər 4100 dənə nurçuluqla bağlı. Ondan sonra bəli, xəbər Fəthullah Gülenlə bağlı sadəcə Azərbaycanda 2703 ədəd. Televiziyalarımızda isə 38 ədəd nurçuluqla bağlı, Fəthullah Gülenlə bağlı konkret olaraq 55 xəbər efirə verilibdir, göstərilibdir. Yəni niyə məhz bu məsələ bu qədər gündəmə gəldi? Yəni birinci növbədə bəli bu günlərim faktik olaraq mən sizə bir şey deyim. Dini qurumlarla iş üzrə Dövlət Komitəsi. Orada gözəldir. Mən sevinmişdim. Saytı oldu, dəyişdi, logosu müəyyənləşdirildi. Gözəl fəaliyyətlərdir. Amma məsələn bu günlərim mən baxıram orada qaynar xəttlə əlaqə qurmağa çalışmaq və yaxud da deyək ki, komitə sədrinə sual yönləndirmək və s. bunlar qeyri-mümkündür, alınmır. İkinci məsələ deyək ki, bu günlərim həmin orada qurumun açıb indi də siz də baxa bilərsiniz. Məsələn saytına müraciət elədiyiniz zaman saytda məscidlərin siyahısı verilir. Həmin o məscidlərdə bu günlərim Milli Məclisin qarşısında olan Şeyxli məscidi ilə bağlı informasiya yoxdur. Heç şəkli də yoxdur. Bu günlərim insanların ən çox halda getdikləri deyək ki, İlahiyyat məscidi ilə bağlı bir dənə nə şəkil var, nə xəbər var. Deyək ki, ondan sonra bu gün fəaliyyətini dayandırıb. Xeyr, İlahiyyat məscidi fəaliyyət göstərir. Təbii ki, təbii ki. Bir vaxtlar onu da üstündə sadəcə belə qara buludlar bəli olurdu. Sadəcə olaraq faktik olaraq insanların ən çox getdiyi məscid deyə bilərəm bu günlərim. Bundan başqa deyək ki, hər halda məscidin qapısı bağlasa da Nərimanov rayon dini bəli, Əbu Bəkir məscidi kimi tanınan məscid və s. Yəni bu günlərim niyə məsələn məhz İran yönümlü, daha doğrusu açıq qeyd edəcəyim, Şiə yönümlü məscidlərin bütün hamısının siyasi olduğu halda əhl-i sünnə olaraq bilinən məscidlərlə bağlı bircə dənə də informasiya yoxdur. Səbəb nədir?
Niye bu belə bir şey olmalıdır? Yəni sən ölkədə dini qurumlarla iş üzrə, yəni bütün dini qurumları, hətta İslam təmayüllü dini icmalarının hamısını qucaqlamalısan, bacarmalısan bunu. Yəni mən bunlardan onu gözləyirəm. Bu olmayanda insanlar nə edir? Məsələn bir problem olduğu zaman həmin o komitənin saytının qısa olaraq adı olmadığına görə girib tapıb hər hansısa bir müraciət eləyənmirlər. Qaynar xətti sadəcə deyir ki, 7 rəqəmli bir nömrəni verirlər, ora zəng eləmək mümkün olmur. Ona görə bu günlərin bu fəaliyyətlər daha da geniş olmalıdır. Və faktiki olaraq bu günlərin demək ki, həmin o komitənin fəaliyyəti tam özünü qane eləmədiyinə görə 3-cü müavin olması ilə bağlı bilirsiniz ki, prezident əsasnamədə dəyişiklik elədi. Artıq 3-cü müavin də ora müəyyənləşdiriləcək yəqin ki, qısa vaxt ərzində. Yəni bu günlərin bu məsələlər həqiqətən mən fikirləşirəm ki, bir süni gündəm sanki formalaşdırılır. Yəni bu günlərim əgər milli təhlükəsizliyimizlə bağlı müəyyən bir təhlükə varsa, Milli Təhlükəsizlik Nazirliyi var. Bunlar qapalı bir şəkildə elə məsələləri həyata keçirə bilərlər ki, bu məsələ heç duyulmaz da. Faktiki olaraq amma məsələni belə şişirdib gündəm yaratmaq istəyir. Bəli, bu günlərim edilənlər ona gözəl cavabdır ki, bəli, onu eləyirlər. Amma bunları da eləyəndə baxın, Vəhhabilik adı altında ortaya çıxan gündəmlə bağlı elədikləri səhvlər bu gün də təkrarlanır. Məsələn nə idi? Xavaric, İxvan, təkvirçi, bunları bir-birinə ayıranmadılar. Hamısına məsələn sələf olaraq bilinən insanlara, hamısına məsələn zahiri görkəminə görə, saqqalına görə, balaqdan yuxarı, topuqdan yuxarı giyməyinə görə hamını eyni cürə gözdən gördülər. Amma bu günlərim onlar bizdən deyil misal. Təbii ki, onlar bir-birindən fərqlidirlər. Və bu günlərimdə əfsuslar olsun ki, nurçuluq məsələsində də eyni səhv olunur. Nurçuların da məsələn Fətullah Gülen cəmaatı var, sonra Sunqur abidçilər var, oxucular var, yeni Asiyaçılar var. Yəni bütün bunları bilmədən, görmədən elə hamısına məsələn kimisə xoşuna gəlmək üçün hərəkət etmək. Bu doğru deyil təbii ki. Buyurun. Sahə müvəkkilinə göstəriş verirlər. Bu məsələ din kimi həssas bir məsələyə, həssas bir mövzuya sanki sahə müvəkkilinə deyirik, get ora yığışanları tut. Bax, bu məsələ bu cür həll olunmamalıdır. Yəni ki, get ora yığışanları tut, onların qolunu tut, bağla gətir. İlham müəllim, bu məsələ bu cür olmamalıdır. Baxın, sizə bir şey deyim. Olduqca daha bir gərginlik yaranacaqdır və gizlilik artacaqdır. Bayaqları düz dedi ki, yəni ki, MTN elə metodlar var ki, profilaktik tədbirlər deyirik biz ona ki, özəlliyi ilə olmur. Amma məsələni hazırlayır, çox yaxşı formada məsələnin qarşısını alınır. Əgər orada radikallıq varsa, radikallığın qarşısı alınır. Maarifləndirmə ehtiyac varsa, maarifləndirmə yolu ilə məsələni həll edir. Bu istiqamətdə iş görülməlidir. Yenə deyirəm, sadəcə olaraq ki, sahə müvəkkilinə göstəriş verən kimi get onları tut gətir, özü din adamları, inançlı adamlar, bu olduqca əks reaksiya verir. Bəli. Çox pis. Baxın sizə bir şey deyim. Bu insanlar deyir ki, tutdunuz, apardınız, həbsxanaya yatdınız. Və bu adam, məsələn, Said Nursi'nin özü ömrünün 1/3 həbsxanada yatmış insandır. Və onun yazdığı mədrəsə-i Yusifiyyə, yəni həmin o yeri, həbsxananı Yusif mədrəsəsi eləmək üçün, məsələn, ora can atan insanlar var idi ki, gəlsin həbsdə yatsınlar, oradakı insanlara risalələri çatdırsınlar deyə. Yəni bu günlərin bu metod deyil. Ona görə deyirəm, əgər səhvlər varsa, bu səhvlər gündəmə gətirilməlidir. Həmin o səhvlər aşılanmalıdır. Bu günlərin bizim əgər orta məktəblərimizdə birdən dinlə bağlı fənn yoxdursa, yəni bu günlərim hər hansısa bir fənnin daxilində müəyyən deyək ki, proqrama salınıb verilməklə bu quru informasiyanın bir yerə gedilməz. Yəni bu günlərim universitetlərimizdə amma dediyimiz məsələ biraz müqayisəli məsələdir. Çünki Azərbaycanda kifayət qədərdir başqa dinin nümayəndələri yaşayır. Yəni kifayət qədər deməyək, xeyr. Yəni azlıqda olsalar da var. Yəni amma fakultativ olar. Fakultativ ola bilər, düzdürmü? Yəni fakultativ olduğu zaman gəlib o adam nədirsə onu seçə bilər. Qarşı tərəfin dedikləri Azərbaycan dünyəvi dövlətdir, yəni din dövləti deyil. Ona görə də bu yox, bəli, indi başa düşdüm. Yəni Türkiyədə laik, yəni sekulyar dövlətdir. Halbuki bu gündən Türkiyə məktəblərində seçməli fənn olaraq Qurani-Kərim dərsi var və yaxud da peyğəmbərin həyatı ilə bağlı məsələ. Yəni nəyə görə deyirəm? Yəni bizim gənclərimiz bunu orta məktəbdən etibarən oxusa, öyrənsə, bu onda heç olmasa bir qalxan formalaşdırar. Nə ondan sonra Türkiyədən gələn qüvvələr, nə deyək ki, Səudi Ərəbistandan gələn qüvvələr, nə qonşumuzdakı İrandan gələn yad belə öldürücü, zəhərləyici təsirlərin heç bir ona təsir eləməz. Həmin o qüvvələrin həmin məktəbləri sonra inhisara almayacağına kim zəmanət verir? Söhbət. Normal dövlət məktəblərində sadəcə olaraq normal bir fakultativdir. Bu gün əgər dövlətin ilahiyyatdan gedir, həmin dərsi dərs deyən insanlardan gedir söhbət. Dövlətin bu gün əgər ilahiyyat fakültəsi varsa, o zaman onların hamısı bu məntiqlə olsa gərək bağlansın. Bu günlərim deyək ki, İslam Universiteti varsa, sizin məntiqlə gərək o da bağlansın ki, heç bir iş görə bilməyək. Elə bağlanmışkən bir də yadıma belə bir məsələ düşdü. Baxın,
Bir maraqlı məqam var idi. Bu günlərim həmin o siz dediniz ki, Qafqaz Müsəlman İdarəsinin o Qazilər Şurasının fətvasında məsələn orada yadınızdadırsa bir axund durub təklif eləmişdi ki, Qafqaz Müsəlman İdarəsinin sədrinə ki, bəs filan məscidə yığışırlar, həmin məscidi gəlin bağlayaq. Mən də ona çox gözəl bir özüm üçün artıq gözlədim, ondan sonra cavab yazdım. Yazdım ki, bəli, bu gözəl məntiqdir. Gəlin o insanlar oraya yığışdığından görə, əgər oradan Suriyaya gedirlərsə o məscidi bağlayaq. Sonra bu insanlar hara yığışacaq? Sənin axundu olduğun məscidə deyək ki. Sabahlarım o məscidi də bağlayaq. Hara yığışacaqlar? Təzəpirə. Yəni bu bağlamaqla bir çıxış yoludurmu? Yəni bu günlərim niyə Azərbaycanın imicini müxtəlif ölkələrdə məscid bağlayan bir ölkə kimi formalaşdırmaq istəyirsiniz? Niyə demirsiniz ki, gəlin biz bu məscidlərdə doğru düzgün bir imam təyin eləyək, doğru düzgün bir xütbə nümunəsi verək, doğru düzgün bir insanlara maarifləndirmə iş aparaq, bu insanlarla iş aparaq. Niyə biz sadəcə olaraq ora gələn insanların ciblərindəki 5-10 manata göz tikməliyik? Niyə onlardan nəzir gözləməliyik? Niyə onları pirlərə, ocaqlara, nə bilim, nə adı altında aparıb onlara sırmağa çalışmalıyıq? Bu din deyil axı. Ona görə din anlayışı bu günlərim artıq necə deyim, dəyişməlidir. Din anlayışı formalaşmalıdır. Yəni bu günümüzün tələblərinə cavab verən bir din modeli olmalıdır. Əfsuslar olsun ki, bu günlərim 7-ci əsrə həbs edilmiş bir kitablarla və yaxud da ədəbiyyatla bizim insanlara din anlayışı olunur ki, bu günlərimdə həmin insanlar əfsuslar olsun ki, dindar adı altında məscidlərdə və s. dırnaq arası deyim, ilə söz nəsilməsdə klient gözləməklə məşğuldur. Bir insanın vəfat eləməyini gözləyirlər ki, dolanışığı çıxsın. Yəni bu anlayış aradan qalxmalıdır. Bu SSR-nin elmi ateizmi deyək ki, savadlı insanlara tədris eləməsinin nəticəsi idisə, eyni zamanda aşağı təbəqədəki sayılan insanlara da Quranın ölülər üçün oxunan kitab olmasının tələbi idi ki, buyurun gedin bu cürə də davam edin. Dinləyicilərimiz yazır. Salam aleyküm. Sual bundan ibarətdir ki, Qafqaz Müsəlmanları İdarəsindəki vəzifələr, yəni o qədər savadsızdılar ki, hələ vəhabilik, xəvariclik və ya sələfiliyi ayıra bilmirlər. Çox xahiş edirəm, açıqlama gətirərdiniz. Elşad Miri ünvanlanıb Umud Mirzəliyevdən. Salam, bağışlayın. Dini təriqəti necə ləğv etmək olar? Dini təriqət Allah tərəfindən nazil olmuş Quran kitabında yalnız şiə və sünnilik yazılıb. Şiə və sünni var, yazır dinləyicimiz. Dini təriqətlər ləğv olunmalıdır, yazır dinləyicimiz. İsmarış qoymayıb, imza qoymayıb daha doğrusu. Dini təriqətlərin ləğv edilməsi kimi fikirlərin meydana gəlməsi rejimin mahiyyətini bir daha ortaya qoyur və eyni zamanda hakimiyyətin zəifliyini, ölkəni idarə etmə iqtidarında olmadığını göstərir. Qafqaz Müsəlmanları İdarəsi isə prezident aparatının bir şöbəsi kimi fəaliyyət göstərir. Araz Səməd Şəkidən yazır bunu. Bu Qafqaz Müsəlmanları İdarəsi indiyə qədər keyfiyyətli dünyəvi təhsil verən heç olmasa bir məktəb qura bilibmi? Yox. O zaman mən onları haqq yoluna dəvət edirəm. Elnur imzalı dinləyicimiz yazır bunu. Vəhhabilik 1760-cı illərdə Səudiyyə Ərəbistanından qovulan Əl-Vahab və Yəhudilər və Xristianlar tərəfindən yaradılıb və sonra İslamda məlum olmayan təriqətlər də yaradılıb, yazır dinləyicimiz, imza qoymayıb. Qardaşım dövlətdə 2-3 nəfərin yığışıb qeyri-qanuni dini təriqətlər yaradır və bu yasaqdır, gördünüz. Fəthullah Gülen Türkiyə Cumhuriyyətinə düşmən oldu. Fəthullah Güləni müdafiə etməyin mümkünsə, yazır dinləyicimiz, amma müdafiə eşitmədim sadəcə. Bəli. Görürsünüz, dinimizi düşmənlər necə parçalayır, bunlar artıq dünyanın sonuna işarədir. Sovet dövründə müsəlman ölkələrində başqa təriqətlər yox idi. İslam tək idi. Sovet dövründə ateizm dövrü idi. Hörmətli dinləyicim. Azərbaycan hansı dini qrup tərəfindən hakimiyyət iddiası varsa ancaq onlara qarşı mübarizə aparılır. Amma həqiqi Allaha zidd təriqətlərə qarşı mübarizə aparılsa idi, elə Qafqaz Müsəlmanları İdarəsinin fəaliyyəti təftiş olunmalı idi. Telman yazır. Amma həmin, yəni iş aparılan dini qrupların da hakimiyyət iddiası olduğu sual altındadır. Yəni doğrudan mı bu var? Yəni bunun özünə də aydınlıq gətirilməlidir. Başqasının söz azadlığını boğmaq üçün bəhanələr çoxdur. O da fərqli fikrə dözümsüz idi bəhanəsindən tutmuş. Bizim inancdan başqa hər şey yalandır bəhanəsinə qədər. Radikal zorakı hərəkəti cəzalandırmaq və qadağan etmək lazımdır. İnancın konkret növünü yox. İlham bəy, çox az vaxtımız qalıb. Mən son olaraq istəyirdim ki, sizin fikirlərinizi öyrənim. Tutalım ki, Azərbaycanda hansısa bir dini cərəyan qadağan olundu. Amma bu həm də dini etiqad və əqidə azadlığına ziddir. Eyni zamanda da Azərbaycanı tolerant ölkə kimi tanıtdırmağa çalışırlar. İndi bunu, bu təzadı necə anlamaq olar? Biz bayaqdan elə söhbətimiz ondadır ki, bunu qadağan eləmək mümkün deyil. Biz Bakıda tədbir keçirildi 2011-ci ildə. Qloballaşan dünyada dözümlülük məsələsi, yəni ki, tolerantlıq məsələsi. Necə olar? Biz bunlarla ad çıxardırıq və birdən də belə deyirik ki, nələrsə qadağan olsun. Mən yenə deyirəm, bu elə şeydir ki, bu ideyadır. Bunu qadağan eləmək mümkün deyil axı, yəni ki, bunların əməllərini qadağan eləmək lazımdır. Əgər o əməl
qanuna qarşı, dövlətin təhlükəsizliyinə qarşı, ümumiyyətlə cinayət tərkiblidirsə, perspektivdə dövlətin və millətin təhlükəsizliyinə xələl gətirəcəksə, onların əməllərinin qarşısı alınmalıdır. Biz də bayaqdan elə ondan danışdıq ki, bu əməllərin qarşısı necə alınmalıdır? Həm qanuni yolla, həm maarifləndirmə yolu ilə. Mən üzr istəyirəm, bu çox dedim bayaq bir fakt məsələn o kitabın yayılması bu Qafqaz Müsəlmanları İdarəsinin kapitulyasiyası deməkdir. Bilirsiniz, özümüz heç bir şey eləmirik, heç bir şey eləmir, bilmirsiniz. Kənar bir müəllifin əsərini gətirib götürüb yayırsınız. Əvvələn özünüzün natiqlik qabiliyyətiniz olmalıdır. Birincisi burada çıxıb danışmalısınız, izah eləməlisiniz. İkinci kitabı da özünüz yazmalısınız. Kənardan verilən o məsləhət, o kitab bu deməkdir ki, sözün nəqli mənasında elə doğrudan da oturub müştəri gözləməklə məşğuldurlar. Nəinki əllərinə bir qələm alsınlar, yazsınlar ki, bu məsələ nədən ibarətdir, bunun zərərli tərəfləri nədən ibarətdir. Özü də yenə deyirəm, o adamlar ki, onlar Azərbaycan dövlətinin əleyhinədirlər. Azərbaycan dövlətinin mövcudluğunun əleyhinə, siz onun kitablarını da hələ bir burada yayırsınız. Nə olsun ki, tutaq ki, Vəhhabilik haqqında da və yaxud da ki, başqa bir şey haqqındadır. Qafqaz Müsəlmanları İdarəsində mən yenə deyirəm, bir sıra mədrəsələrindən təhsil səviyyəsini görmüşəm. Kimləri dəvət? Hələ mən görməmişəm ki, Azərbaycan İrandan adamlar dəvət olunubdu. Bir müddət, mən bax Göyçayda işlədiyim müddətdə məhz 4 nəfər İrandan dəvət olunmuşdu. Növbəli şəkildə onlar dərs deyirdilər. Və istiqamət hədəflərinin biri də konkret olaraq mən idim. Dövlət Təhlükəsizlik Komitəsi idi. Çıxışlar ilə əks şeylər, tədbirlər görürlər. Belə məsələlər vardı. Bütün bunların hamısı nəzərə alınmalıdır. Dövlət konkret proqram və islahat aparmalıdır, açıq deyim. Həm Qafqaz Müsəlmanları İdarəsində, qəribə də olsa islahat belə deyək ki, dövlət, həm də Din İşlər üzrə Komitədə qarşına tələbləri qoysunlar və daha ağıllı belə də alimləri yığsınlar, bu işi bilən adamları yığsınlar və ölkənin din məsələsi də sözün həqiqi mənasında qoy tolerant olsun Azərbaycanda. Amma İlham müəllim, əfsuslar olsun ki, həmin oranın fətva şöbəsinin müdiri mətbuata verdiyi açıqlamada fəxrlə deyirdi ki, biz Elşad Mirini heç bir zaman ora dəvət eləmirik, o bizi özü bir dəfə gəlmişdi. Təsəvvürün, bu biabırçılıqdır. Əksinə, əgər Elşad Miri sizə düşməndirsə, sərfdirsə, çağırcan orada cəmaatın içində o öz bilikli alimlərinlə dırnaq arası, onun nə var ki, məhv eləmək? Çətin bir şey deyil, yəni fikirlə. Amma arxa ilə danışmaq doğru deyil. Mən sizə bir şey deyim. Orada belə bir şey cümlə getdi ki, Quran-Kərimdə ancaq şiəlik və sünnilik və Quran-Kərimdə ümumiyyətlə təriqət, məzhəb anlayışı yoxdur. Tam əksinə Allah buyurur ki, Bismillahirrahmanirrahim, deyir ki, və təsmun bihablillah, Allahın ipindən möhkəm hamılıqla yapışın. Yəni bir olun, firqələrə ayrılmayın deyə müxtəlif ayələr var. Bundan başqa qeyd olunur ki, bu rejimlə bağlı o rejimə aidiyyatı yoxdur. Bu məsələnin ateizmi qeyd edilir. Bir də natiqlik. Baxın, bu günlərim Azərbaycandakı dini sevən, namazını qılan, ibadətini eləyən insanlar niyə məhz Azərbaycanda mövcud olan hər hansısa bir dinlə bağlı şəxsə qulaq asmır? Gedib deyək ki, İrandakı hər hansısa bir ayətullaha qulaq asır, Türkiyədəki hər hansısa bir deyək ki, verilişlərdə olan şəxslərə qulaq asır. Dinlə bağlı buradakı adamlar da kimlərinsə təsiri altındadır bu faktlar. Ona görə deyirəm ki, bu artıq təsirdən çıxmaq lazımdır. Bu çıxmaq üçün iş görülməlidir. Artıq bu məsələ həqiqətən Azərbaycanın özünə uyğun bir modellə cavabını, həllini tapmalıdır. Yoxsa bu günlərim Azərbaycan artıq dünyaya həqiqətən elədir ki, biri açır Türkiyədəki bir kanalda bir ancaq şəxsi sevir, gözəl tanındır, ona qulaq asır, biri gedir İrandakı kimisə onlayn dərsində iştirak edir, qulaq asır. Amma niyə bizimkilər bircə dəfə çıxıb elə qiminin sədri başda olmaqla gedib hardasa televiziyada fikir yürütmə deyil, konkret olaraq cümlə xutbəsi vermir. Konkret olaraq deyir ki, bu məsələlərdə özləri iştirak eləmirlər, insanlara sevdirmirlər, İslamın nə olduğunu, bu məsələlərin nəyin düzgün, nəyin yanlış olduğunu bir xutbə ilə vermirlər. Natiqlik də lazımdır. Yəni bu İslam nədir bəs onda? Peyğəmbərimiz necə insanlara səsləndi? Və insanlar onu necə sevirdi? Yaşayışı ilə, şəffaflığı ilə, doğruluğu ilə, dürüstlüyü ilə, elədikləri əməllərinin sözlərinə uyğun gəlməyi ilə. Ona görə Peyğəmbərimizin bir sözü var. Mən bununla sözümü yekunlaşdırırım. Deyir ki, çətinləşdirməyin, asanlaşdırın, nifrət etdirməyin, sevdirin. İslam budur göz. Təşəkkürümü bildirirəm. Qonaqlarımız teolog Elşad Miri və təhlükəsizlik məsələləri üzrə ekspert İlham İsmail idi. Onlar Qafqaz Müsəlmanları İdarəsinin belə deyək də yanvarda vermiş Qazilər Şurasının fətvası barəsində yenidən gündəmə gəlib bu fətva. O barədə danışırlar və öz fikirlərini açıqlayırdılar. Yəni dini cəryanlar ləğv olunmalıdırmı mövzusunda. Təşəkkürümü bildirirəm bir daha qonaqlarımıza və dinləyicilərimizə dinlədiyiniz üçün və bizi dinləməkdə davam edin. Bir qədər sonra xəbər saatı verilişi efirdə olacaq.